Dilini demek çok çetindi. Neyse, el oldu ki Nurlanan axırıncı dəfə. Axırıncı Füzulinin böyük bəhmənisindən dəyişən canlı Nurlan oldu. Səhər sonra da getdi. Ta oldu, axırıncı kənd ora qalmışdı, ora da getdi. Nurlanəni biz zülümlə orada aldıq. Gətirdik, gətirəndə idik, dedi ki, orada görüşdük, dedi ki, uşağın gözü zəifliyik. Gördük, uşaq bizə tərəf gələ bilmir. Təzə-təzə addım atırdı. Dedi ki, bir 15 gün olar uşağın gözü zəifliyibdi, bilmirəm nədəndir. Anamın yanında gətirib qoymuşdum, biz demişdik gətir ananın yanına, orada da mənim qızım orada yoxdur. Dedi ki, yox, pulla saxladırdı hamısını, dedi ki, gözü zəifliyibdi uşağın. Götürdük, gəldi 93-cü ilə deyil, avqust ayı 40 verdik, uşağı götürdük, gəldik Bakıya nevroloji, yəni Əhməddəki nevrocərrahiyyə gətirdik, orada baxan kimi dedilər ki, Profesorlar dedi, aparatura göstərdi ki, buradan görmə siniri var. Avtomatonqun dağı ilə 9 ay uşaqda başı su kimidir uşağın. Nə, nə damarı var, nə başı var. Dedilər, yəni oradan bilərəkdən, burada iki dənə görmə, görmə var. Gözdən beyni baxırsan, görməni məsəl üçün aparır o divara, deyir, hə, o filan şeydir, sonra beyni gedir. Deyir, o görmənin ikisində vurub bərpa edirlər, dedi, orada damarlar, o görmə damarları qırılıb. Bilərəkdən, ta Düz 22 ildir dünyanın hər yerin gəzdirdik. Avtomatkon dağından zərbə ilə vurublar. Yaralı uşağında, yaralı vəziyyətdə. Sınav edirlər, 9 aylı uşaq. Hə, orada yaralı vəziyyətdə. Nurlanən həm buradan indi görür, o dağın qalp aparıb, qaşının içini aparıb. Buradan incəsi belə çək-çəkdi, onu aparıbdı. Buradan avtomatından atıflar, elə maşının içində, ananın qucağında buradan atıflar. Girən yer belə balaca dəyirmədi, çıxan yer parça-parçadır. Uşağı aldıq gətirdik, ondan sonra da təzdənlə düşdüm düzlərə ki, görüm gözünlə inirəm, dedilər belə də, ta Türkiyədə olduq, Gülhanədən belə getmişik, Adessa'da olduq, Ufa şəhərində dedilər, gözdümlə sindromlar eləyirlər, canlı sindromlar ki, bəlkə birində imdad ola, hər yerə, ora iki dəfə apardıq, getdik, Moskvada olduq, San Peterburg'a getdik, Azərbaycanda ta heç getmədik, ta mümkün deyildi. Gəzdimədiyimiz yer qalmadı, belə mümkün olmadı. İndi yaşı çatanda birinci qrup əlilliyi verirdilər. Onunla belə tərəfdaşları həm savad deydi Nurlanən. Ona görə Nurlanı oxudu, təhsil aldı. Gənclikdəki zəif görənlər və körlər məktəbin 12 il ora getdik, gəldik. Nənə bala süründü ora. Sonra da elə oldu ki, Ağca Bədiyyət filialına düşdü. Müraciət elədim, sağ olsunlar, Ramiz Mehdiyev zaten. Axı, dəyişdirmək yoxdur ta rayonlardan. Biz oxuyan vaxtı, bizim üstü oxuyanda vardı. Kim istəyirdi, birinci kursdan sonra harasa dəyişə bilərdi. Nurlanənin vaxtında elə oldu ki, Nurlanənin dəyişdirməsində iki il Ağca Bədiyə getdik, nənə bala gördüm ki, artıq məndə duruşu mümkün deyil. Ta təzimdən çox yüksəkdir iki dəfə, üstümüzə sağlıq, infarkt keçirmişəm. Gördüm, gedib gələ bilmirəm, uşaq yollarda qalacaq. Müraciət elədik, Müsir müəllimlə görüşdüm, dedi ki, müəllimə, valla, qeyri-mümkündür, ya gerək aparatura yuxarıdan bizə zəng ola, ya bir kağız heç cür, hara müraciət elədik, mümkün olmadı. İstisna kimi elədik? Hə, istisna dedi ki, yəni istisna hal olaraq belə bir uşağın dəyişməsi sağ olsun elə, Əli Həsənov, Ramiz Mehdiyevlə birləşdilər, bu illər dəyişdiriblər, indi burada oxuyur, üçüncü kursdadır. Çox əzab verdi erməni, bala. Bütün dünyamızı dağıtdı. Həyatımızı dağıtdı, torpağımızı aldı, mənim bütün şah damarlarımı güllələdi, atam evini, balam evini, öz evimi hamısını yurd elədilər. Axırda da mənə götürdüyüm, həyatda köçürdüyüm evladımla götürdüyüm iki uşaq qaldı, oğlan şəkər oldu, qız da gözlərini itirdi. Bu müharibədə mənə qalan bunlar oldu, lənət eləyirəm onlara. Ölkəmizə sülh arzulayıram, prezidentimizin ətrafında birləşməyə arzulayıram. Mən yenə də bir şəhid anası kimi, iki şəhid qardaşın bacısı kimi, ermənilər tərəfindən nurunu itirmiş Nurlanənin nənəsi kimi, mən yenə də torpaqlarımız uğrunda gedən müharibədə yenə də qalan evlatlarımı da, hətta özüm də belə silaha sarılmağa razıyam ki, mənfurların ayaq altında qalmasın. Çünki şəhidlərimiz narahatdır. Torpaq bizimdir, bizim olmalıdır.